Sabirabad rayonunda Axtaçı Muğan, Güdəgühür, Dadaşbəyli və Osmanlı kəndlərinə təbii qaz verilib. Bu münasibətlə keçirilən mərasimdə bildirilib ki, kəndlərin qazlaşdırılması üçün ümumilikdə 109.883 metr uzunluğunda daşıyıcı və məhəllə daxili paylayıcı metal və politelin qaz xətləri çəkilib. Axtaçı Muğan kəndində 475, Güdəgühürdə 361, Dadaşbəylidə 253 və Osmanlı yaşayış məntəqəsində 266 fərdi tənzimləyici və sayğac quraşdırılıb. Yeni qaz təsərrüfatı bir pilləli sistem üzrə qurulub ki, bu da əhaliyə verilən təbii qazın orta təzyiqini sabit saxlamağa imkan verir. Qeyd olunub ki, ilin əvvəllərindən indiyədək rayonun 6 kəndinə təbii qaz verilib. Daha 17 kənddə isə qaz çəkilişi artıq başa çatmaq üzrədir. Yaxın vaxtlarda bu kəndlərə də mavi yanacaq veriləcək. Daha 5 kəndin qazlaşdırılması üçün layihələndirmə işləri başa çatıb. 1-2 aya bu yaşayış məntəqələrinə də qaz xətlərinin çəkilişinə başlanılacaq. İlin sonuna kimi rayonun yaşayış məntəqələrinin 90-95%-nin qazlaşdırılması nəzərdə tutulub. Sonda mərasim iştirakçıları evlərdə olub təbii qazın verilməsinə baxış keçiriblər.